Özümdeyim, çöl dünyama nihayet. Ne güzeldir öz özüme seyahat. Öz dünyamla dayanmışam üzbe üz. Özümüze möcüzeyik özümüz. Üreğimde neçe neçe cığır var. İçimdeki çalın çarpaz cığırlar. Hiç bilmirdim beni hara aparır. Sonra bildim. Bəxtiyarı, bəxtiyara aparır. Bəxtiyar Vahabzadənin yaradıcılığı onun məsləkidir. İlk şeirlərindən başlayaraq, son şeirlərinə qədər, poemalarına qədər, publisistikasına qədər, elmi əsərlərinə qədər, dramaturgiyasına qədər Bəxtiyar Vahabzadə mükəmməl bir irs qoyub getdi. Bəxtiyar Vahabzadə o şairlərdəndir ki, Azərbaycan ədəbiyyatında onu ümumi türk kontekstindən ayırmaq olmaz. Bəxtiyar ümumi türk kontekstində yanaşıldıqda onun bütün türk dünyasının bəxtiyarı olması məsələsi həqiqətən özünü doğruldur. Bəxtiyar Vahabzadənin lirikasını, poeziyasını onun zamanla, özü ilə diyaloq kimi də adlandırmaq olar. Çünki onun şeirləri elə bil ki, bir zaman, şəxsiyyət, şəxsiyyət və cəmiyyət, şəxsiyyət və dövlət, insan, onun taliyi, cəmiyyətdə yeri haqqında mühakimələrdir, poetik mühakimələrdir. Bəxtiyar Vahabzadə vətəndaş şairdir, bir vətəndaş olaraq öz məramı olan azadlıq məramı, ölkənin, dilin, vətənin, dövlətin qorunmasında bir keşikçi olan kəsdir. Bəxtiyar Vahabzadə haqqında çox danışmaq olar. Yəni, çox da danışılacaq, zaman-zaman danışılacaq. Çünki Bəxtiyar bir əsrin deyil, bütün əsrlərin şairinə çevrildi. Amma onun daha çox Bəxtiyar Vahabzadənin kimliyini ifadə edən, əlbəttə ki, onun vətəndaşlıq mövqeyi oldu. Bəxtiyar Vahabzadə təkcə Azərbaycanda deyil, bütün türk dilli ölkələrdə, türk dünyasında sevilən bir şairdir. Mən bugün çox mübaliğəsiz olaraq deyərdim ki, Türkiyədə, Qazaxıstanda, Qırğızstanda, Özbəkistanda kimi dindirsən uşaqdan böyüyə qədər Bəxtiyar Vahabzadənin hansısa bir şeirini əzbər bilir, Bəxtiyar Vahabzadənin hamı tanıyır. 90 yaş olacaq, inşallah 100 olacaq, 200-də, 500-də və insanlar qatırlayacaq. Bu üstə olacaq adam oturub Bəxtiyar müəllim haqqında danışacaq. Mən o vaxt ruhumda fərəhlənəcək onu eşitməklə. Dərnəyə gəlirdik. Bəxtiyar müəllim də orada məşqələ aparırdı, dərnəyə aparırdı yəni. O dərnəkdə biz həm orada Sabir kitabxanasını həm də orada gəlib iştirak eləməyə çalışırdı. Bəxtiyar müəllim apardığı dərnəkdir. Çünki sonra başqaları da apardı. Bəxtiyar müəllimin dərnəyə aparmağı da özünə məxsus idi. Çünki zarafatla, danışıqla, o iştirakçılar əksəriyyəti cavan oğlanlar, cavan qızlar idi. Oğullarla tayduş kimi danışırdı belə, ürəkləndirirdi onları bir növ. Özünün başı qaldı idi çox. Gək əleyinə yazırdılar, yəni tərəfi də. Məlum məsələ idi, nəydən gəlirdi. Gülistandan gəlirdi. Ümumiyyətlə şehirlərin əksəriyyəti onun bir növ içində inqilab doğumu olan şehirləri idi. Özü də elə danışanda, danışığı ilə də o cavanların beyninə toxumu səpirdi.
Təbiyyətin könül açan min rəngi, min səsi var. Hər könülün min arzusu, min rəngli nəğməsi var. Bu arzular, bu nəğmələr, bu səslər bir saz kimi mənim solğun sözlərimdə heç dil aça bildi mi? Hissim dərin, sözüm dolğun, qəlbim geniş, sinəm dar. Məndən əvvəl doğulubdur sinəmdəki duyğular. Səhv atılan addımları sonradan anlayıram. Baxıb vicdan güzgüsünə özümü damlayıram. Sizə yanlış addımlarım, məni dərdə saldınız. Mən sizinlə döyüşdükcə günü-gündən çoxaldınız. Mən haqq hesab istəyirəm gecələr gündüzümdən. Narahatam, narazıyam ömrüm boyu özümdən. Bizim sənət dünyasının qırıq telli sazıyam. Bircə bundan razıyam ki, özümdən narazıyam. Vətən və Allah anlayışı bu dəyərlər sistemində, yəni Bəxtiyar Vahabzadənin yaradıcılığın timsalında, yəni bu miqyasda Azərbaycan ədəbiyyatına, Azərbaycan ictimai fikrinə aşılanmağa başlayırdı. Yəni 70-ci illərin əvvəllərində, 60-cı illərin sonlarında. 1969-cu ildə Bəxtiyar Vahabzadə Ay Allah şiirini yazdı və məncə Sovet quruluşu dağılandan sonra yalnız Bəxtiyar Vahabzadənin sandığından bir əsər çıxdı, o da yəni Ay Allah şiiri. Yəni mən bu Ay Allah şiirinin əl yazmasını hələ 70-ci illərin əvvəllərində görmüşdüm. Yəni hələ çox erkən yaşlarımda. Mən ki deməmişəm heç mənəm, mənəm Allah, mən ki sənin aciz bəndənəm, yoxdan yaratmışsan məni sən özün, ya məni yox elə ya da dərdim. Yəni Bəxtiyar Vahabzadə ictimai fikri Allah məsələsinə də yönətməyi bacardı. Mən millətimin yolunda bacardığım qədər vuruşmuşam. Ona görə də mən öləndən sonra mənim məzarımın üstünə gül çiçək yox, çək qoyarsınız. Yenə də deyirəm ki, mənə çox orderlər, çox medallar, çox ondan sonra təltiflər, SSR dövlət mükafatı layihəti, Azərbaycan dövlət mükafatı layihəti, əməklərimizin xatirəsi və sər və sər verir. Deyim ki, bunlarda mən sevinməmişim, yalan olmam. Amma mənə bu yaxında prezidentimiz mənə, Məmməd Araca və Xəlil Rıcıya istiqlal ordeni verdi. Bu mənim halımdır. Eləcə də mənim şair yoldaşlarımın, mərhum Xəlil Rıcanın və Məmməd Aracın halımdır. Çünki biz doğrudan doğruya, hələ o dövrlərdə istiqlal uğrunda əlimizdən gələn eləmişim. Bunun üstündə mənim başıma nə bəlalar gəlib, millətim çox yaxşı bilir. Ona görə də mən bu istiqlal ordeni çox böyük məmnuniyyətlə döşümə taxarım. Başqa heç bir ordeni, çox lentini də taxmamışam. Ali məktəbdə oxuduğum zaman Mircalalın dərnəyi vardı. O dərnəkdə də iştirak edirdim. Ancaq o mənimlə bərabər yazan şairlərin, oxuyan şeirlərini oxuyan şairlərin heç birisindən fərqlənmirdim. Və mənə elə gəlirdi ki, nəsə deyəsəm mən adi şair ola bilərəm. Və 1945-ci ildə mənim bir Yaşıl Çəmən Ağac Altı bir də Türkçəyə adlı şeirim çıxdı. Şeiri Səməd Vurğun oxuyur, mərhum şairimiz, və çox bəyənir və məni yanına çağırdı. Və şeir haqqında onun fikrini ilk dəfə böyük şairin fikrini eşitdiyim zaman məndə belə bir inamı mənə gəldi ki, mən düz yoldayam və mən burada müvəffəq ola bilərəm. Daha doğrusu, Səməd Vurğunun mənim şeirim haqqında olan fikri məndə özümə inam oyatdı. Balaca bir dairədə bu dil rəsmi olaraq işlənsə də, amma Bəxtiyar Vahabzadə həmin şeirində göstərirdi ki, elmi kitablarda, elmi tutaq ki, mənbələrdə, tarixi mənbələrdə bu dil yaşayır və bugün bizim istifadəmizdədir. Ancaq
Elə xalqlar var ki, əlbəttə o sətir altı mənada Azərbaycan xalqını nəzərdə tuturdu, Azərbaycan dilini də nəzərdə tuturdu ki, bu xalq yaşaya-yaşaya dilini meydana çıxarda bilmir, onun dilinin geniş imkanlarından müxtəlif kürsülərdə, müxtəlif rəsm məclislərdə, dövlət sənədlərində istifadə olun. Mənim ana dilim, mənim kimliyim, pasportum, özümə öz hakimliyim, mənim mənliyimin füsunkarlığı, danışan kamalı ağlıdır dilim. Millətin varlığı, yurdun varlığı sənin varlığına bağlıdır dilim. Məni həm babamla, həm də nəvəmlə bağlayıb uzanan tarix bağımsan. Dünənim, sabahım, üstəlik hələ mənim söz hünərim, səs bayrağımsan. Sənsiz adım haram, vətənim haram, ana südü kimi halalım dilim. Harda sən varsansa, orada mən varam. Ey mənim ulduzum, hilalım dilim. Daşlardan süzüldün sən zaman zaman. Gözəldir suların daşdan keçməsi. Yarandı dumduru damcılarından, bayatı çeşməsi, dastan çeşməsi. Mənim ana dilim, möcüzəm, sehrim, çəpərlər dağıdar, qapılar qırar. Bəzən bircə kəlmən, ən dərin fikrin üstünə nur salıb cilalandırar. Fərqini bilməyib ağdan qaranın, adam var bu dili yad sayar bugün. Dədəsi bu dildə cəbhə yaranın, özü özgə dildə banlayar bugün. Hansını söyləyim, mis mi, dəmir mi, yalnız öz səsi ilə cingil dəmir mi? Mis səsi bənzəməz dəmir səsinə, onların dilidir onların səsi. Bənzəməz bülbülün təranəsinə, qarğa qarıltısı, hop hop nəğməsi. Nə yarpaq, nə külək, nə metal, nə quş səslənmir, oxumur özgə dilində. Bəs sənə nə düşüb ay dili yanmış, yad dil də ötürsən öz mənzilində. Namusdan bixəbər, vicdandan uzaq, vəzifə kürsüsü məramdır sənə. Vətənin dilini sevməyən nadan, vətənin çörəyi haramdır sənə. Mənim mənliyimin füsunkarlığı, danışan kamalı ağlıdır dilim. Vətənin varlığı, xalqın varlığı, sənin varlığına bağlıdır dilim. Vaxtı ilə onun haqqında bizim ümumi liderimiz ən belə yüksək sözlər dedi ki, sən heç bir rejimin qarşısında əyilmədin, həmişə öz sözünü dedin, millətin dili oldun, millətin şairi oldun. Uzun uzadı danışmaqdansa konkret olaraq iş görmək lazımdır. Mən konkret bir təklif irəli sürürəm. İstəkləri gözündə, tələbləri dilində, millət dənizə döndü dənizin sahilində. Dalğalandı bu millət, alışıb öz oduna, yandı, yandı bu millət. Dilsiz sağır göylərə dirək oldu haq səsi, başlandı bir ölkənin meydan mübarizəsi. Azadlıq əldən getdi mi, dünya da xəyala darısqal gələr. İnsan azadlığı itirən kimi, bütün fəlakətlər, dalbadal gələr. Gedər ağızlardan dad da, ləzzət də, ağıl da, ürək də gülər arzuya. Azadlıq olmayan bir məmləkətdə həqiqət riyadır, ədalət boya. İnsan ürəyində kin də, nifrət də, əbədi köz bağlar, bir anlıq olmaz. Azadlıq olmayan bir məmləkətdə adamlar yaşayar, insanlıq olmaz.
Düşünen beyinler söner zulmette, yalanla hakikat üzbe üz olar. Azatlık olmayan bir memlekette, düz eyde atlanar, eyde düz olar. İdrak da boğular, söz de, senet de, ağıl kilitlenir dilde, dodakta. Azatlık olmayan bir memlekette, nadan başta gezer, akıl ayakta. Akça büyük dramaturgdur. Bütün ömrü böyle menzum dram eserler yazıp. Bu yolu, bu da o da Hüseyin Cavit yolunu, Sənad Vurğunun yolunu devam ettirir. Bəxtiyarın mesela elə laf müasirlik mövzusunda yazılmış Yollara iz düşür, Yağışdan sonra dram əsərləri. Və son vaxtlarda yazdı, rəhmətli Heydər Əliyev əsərlərə gedib baxmışdı. Öz bizi kəsən qılınc, yaxud Nəsimiyyə həsr olmuş Fəryad piyesi. Fəryad piyesi ilə Bəxtiyar Vahabzadə ilk dəfə nəsimiçilik fəlsəfəsini gətirdi. Təbrik edirəm sizin. Sağ olun. Birinci növbədə şübhəsiz ki, biz gərək Bəxtiyar Vahabzadəni təbrik edək. Bizim böyük şairimiz, yazıcımız, dramaturgumuz Bəxtiyar Vahabzadə istedadı ilə bu əsəri yaratmaqla bizim ədəbiyyatımızı, mədəniyyətimizi zənginləşdiribdir. Bunu xüsusi qiymətləndirmək istəyirəm. Sağ olun. Belə bir əsərin yaranması bizim qədim tariximizin, o cümlədən bizim millətimizin qədim tarix hissələrindən biri olan bir böyük səhifəsini açıb bugünkü ictimaiyyətə göstərir. Bunun özü böyük bir işdir və hesab edirəm ki, böyük bir yaradıcılıq qələbəsidir. Və bunu da Bəxtiyar Vahabzadə çox məharətlidir.